44 günlük vətən müharibəsinin qalibləri sırasında onun da adı var. Şəhid Faris Çıxaliyev. Şamaxı sakini olan igidimiz 2-ci Qarabağ savaşında düşmənə qan uddurub. Torpaqlarımızın azadlığı qanı ilə imza atanlardan olan Faris Çıxaliyevin şəhidlik zirvəsinə ucalmasından 2 il ötür. Vətən müharibəsində qəhrəmancasına vuruşaraq şəhidlik zirvəsinə yüksələn Faris Şxaliyevin anım günü məzarı başında qeyd edilib. Şəhidin ailə üzvləri, hərbiçilər, rayon ictimaiyyəti Farizin məzarı başında xatirəsini ehtiramla anıb, ruhuna dualar oxuyub, keçdiyi şərəfli döyüş yolundan danışıblar. Ailəsi deyir ki, Farizin ən böyük arzusu işğal altında olan torpaqlarımızın azad olunacağı günü görmək idi. Elə bu arzusuna da çatdı. Amma qələbə qazanmış xalqın üç rəngli bayrağa bükülmüş evladı kimi. Müharibənin ilk başlanğıcı gündən Murovdağ istiqamətdən Cəbrail, Füzuli, Zəngilan, Qubadlı, Xocavənd, Kəlbəcərdə müharibənin hamısında iştirak eləmişdi. Bütün şəhidlərin ruhu şad olsun. Mən yoldaşımla fəxr edirəm. Yoldaşım mənim fəxrim, qürurumdur. Hərbçi ailəsində böyüyən Faris 2011-ci ildə silahlı qüvvələrin Beyləqan rayonunda yerləşən en saylı hərbi hissəsində gizir hərbi rütbəsi altında xidmətə başlayıb. 2014-cü ildən xüsusi təyinatlı qüvvələrin sıralarında xidmətini davam etdirib. Aprel döyüşləri zamanı Talış yüksəkliyi istiqamətində də mərdliklə savaşıb. Faris mənim qardaşım yox, Faris mənim yaxın dostum olub, sirdaşım, yoldaşım olub. Səmimi, güləriz. Yəni Allah şahiddir ki, 2016-cı il aprel döyüşlərindən sonra Farizin şəhidliyi arzusu 1-5 artmışdır. Yəni xüsusi təyinatlı qüvvələrinin xidmət edən şəxslərin ən böyük arzusu şəhidlik şəhadətinə yüksəlməkdir. Qardaşımın da arzusu 2020-ci il 27 oktyabr, yəni Xocavənd istiqamətə gedən döyüşlərdə arzusuna çatdı. Faris Şxaliyev vətən müharibəsi zamanı Füzuli, Cəbrayıl, Xocavənd, Qubadlı və Zəngilanın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edib. Onun xidmət etdiyi bölmə düşmənin xeyli sayda canlı qüvvəsini və texnikasını məhv edib. Müharibə dövründə həkim olmasına baxmayaraq həm də cəsur döyüşçü olmuşdu, döyüşmüşdü. Döyüşlər zamanı o çoxlu qəhrəmanlıq göstərmişdir. Bir neçə avtomobil texnikasını erməni mənfurlardan qənimət götürmüşdür. İki polkovnik hərbi rütbəsində olan erməni zabitini əsir kimi götürmüş, təhvil vermişdir. Qəhrəman vətən oğlu oktyabrın 27-sində Xocavənd istiqamətində gedən döyüşlər zamanı namərd gülləsinə tuş gələrək qəhrəmancasına şəhid olub. Allah dünyamızı dicdi eləsin. Aprel döyüşündə o çıxışda eləyib. Mən onunla danışsam dünyayıcən qutara bilmərəm. Bütün şəhidlərin bizim ruhu qarşısında başlayıram. Qardaşımın timsalında bütün şəhid ailələrinin Allahdan səbir qazılarımızı Allahdan şəfa diləyirəm. Xatırladaq ki, şəhidimizin atası 1-ci Qarabağ müharibəsinin iştirakçısı olub. Hazırda qardaşı da ordu sıralarında xidmət edir. 1-ci Qarabağ müharibəsində iştirak eləmişəm. Əfqanistan müharibəsində döyüşlərində iştirak olmuşam. Şəhid atasımı mən fəxr edirəm ki, şəhid Faris Şxaliyevin atasıyam. Biz ailə hamımız hərbiçi, vətənpər insanlar olub. Bir oğlum da hal-hazırda hərbiçidir, hal-hazırda ön xəttdədir, xidmət edir. İndi bugün məclisdə iştirak edir, zabit kimi. Faris Şxaliyev ölümündən sonra cəsur döyüşçü, şücayətə görə vətən müharibəsi iştirakçısı Kəlbəcərin, Cəbrayılın, Xocavəndin və Füzulinin azad edilməsinə görə medalları ilə təltif edilib. Pərvanə Mustafayeva, Cavanşir Seyfəddinoğlu, Şamaxı.